Azərbaycan cəmiyyətində bir qədər qarşılıqda, əsasən də bu siyasi sferada kütləvi şəkildə siyasi fəalların tutulmasına başlanılıb, həbs olunurlar, onlar barəsində artıq cinayət işi də başlanılıb. Ölkədə nə baş verir? Təşəkkür edirəm bir daha. Həqiqətən də son bir ay ərzində, xüsusilə 14-15 iyul tarixindən etibarən Azərbaycanın ictimai, siyasi, hərbi, hüquqi sferasında kifayət qədər ciddi yeniliklər baş verir. Təbii ki, bu yeniliklər negativ anlamda diqqət cəlb edir. Şübhəsiz ki, repressiyanın şiddəti gedərək daha da artıb. İnsan hüquq və azadlıqları əvvəlki dövrlərdən həmin müqayisəni götürsək, daha da arxa plana keçirilibdir. Və çox təəssüf ki, bu dövlətin zirvəsi tərəfindən birbaşa göstəriş əsasında həyata keçirilir. Qarabağ yürüşündə insanlar, məlum Qarabağ yürüşündə çıxıb bir birgəlik ortaya qoydular. Milli həmrəlikdən yana iradə nümayiş elətdirdilər. Müxalifətlə iqtidar arasında ortaq, deyərdim ki, bir dəyərlər, prinsiplər ortaya çıxsa da, Azərbaycan hakimiyyəti, mən deyərdim ki, gözlədiyimdən də daha artıq bir şiddət, qeyri-adekvat münasibət ortaya qoydu. Və o gün bugün, hər gün Azərbaycanda həbslər müşahidə olunur. İnsanların heç bir ciddi təqsiri, günahı olmadan, nəinki ciddi, ümumiyyətlə təqsiri olmadan təqib altında yaşayırlar. Nəyə görə? Siyasi görüşlərinə görə və ya məhz o Qarabağ yürüşündən söhbət gedirsə, orada ordu, torpaq və qəsb altında olmuş digər ərazilərin azad olunması ilə bağlı elə Ali Baş Komandanın özünə çağırışlar var idi. Yəni bu qəbahətdirmi siyasi fəalın Qarabağ yürüşündə iştirak etməsi? Belə başa düşürdülür ki, artıq Azərbaycanda Qarabağı tələb eləmək, torpağı istəmək və bunun üçün belə deyək, Azərbaycan hakimiyyətini səfərbərliyə sövq etmək artıq cinayətdir. Yəni, burada mən vəziyyəti süsləmirəm, yəni vəziyyət düzəf vermirəm, pafos da yoxdur. Faktik olaraq insanlar gecənin bir saatında spontan surətdə Bakının ayrı-ayrı prospektlərində yürüdü. Heç bir siyasi şuar, heç bir siyasi ambisiya, hakimiyyətin bu və ya digər qollarına hər hansı bir iddia ortaya qoymadan, qeyd etdiyim kimi, milli bir gəlikdən yana şuarlar səsləndirdilər. Həmin o yürüşdə mən də iştirak etdim. Təxminən bir saatə yaxın insanlarla bir arada oldum. Vətəndaşlara, həm vətənlərə sadəcə olaraq məsuliyyətimi idrak edən bir insan olaraq dəstəyimi verdim. Amma demək olar ki, həmin Qarabağ yürüşündə iştirak edən, hətta bəzi hallarda iştirak etməyən insanlar da bugün Azərbaycan hakimiyyətinin ciddi siyasi təqib altındadır, cinayət təqib altındadır. Səbəb nədir? Səbəb kim göstərilir bu Milli Məclisə daxil olmalar? Bəy, çox ağır, deyərdim ki, xüsusilə ağır cinayətdə insanlar təqsirləndirilir. Güya dövlətin konstitusion quruluşunu zorla devirmək, hakimiyyəti zorla çevirmək və s. beləxir. Bilirsiniz, klasik anlamda bu çevrilişin bir prinsipləri, qaydaları var da. Çevriliş eşqinə düşən hər hansı bir siyasi fəal həmin o meydanda 10-15 metr məsafədə olar da dövlət televiziyası. Ora yürüyüb televiziyanı qəsb edər, işğal edər. Ya bu dövlətin siyasi həyatında söhbət gedir tali yüklü qərarların qəbul olunması baxımından. Prezident administrasiyasında yürüyər, 150 metr məsafədə idi. Gecənin bir saatında parlamentin inzibati binasına daxil olub, divarı, şüşəni, pəncərəni sındırmaqla nə əldə etmək olardı ki? Özü də bu necə baş verdi? Sanki mən əvvəlki çıxışlarını da qeyd eləmişəm. Qonaq qəbul edilirmiş kimi qapılar açıldı. Hüquq mühafizə orqanları, polis heç bir müqavimət göstərmədi. Əksinə xatırlayıram ki, həmin zaman prospekt boyu gözləmə mövqeyindədirlər. Və təxminən 5-10 nəfər insan qeyri-adekvat hərəkətlər elədilər. Və çox təəssüf ki, bugün təxminən 40-dan çox cənab məsulunə cəlb olunan ictimai siyasi fəalların heç biri nə parlamentin daxilində,
Nə də ki, kənarında baş verən təxribatlarda söhbət gedir polisin avtomobilini çevirmək, hakimiyyət nümayəndəsində müqavimət göstərmək və s. Bu və digər şəkildə rol almayıb. Nə görüntülər var, nə bununla bağlı hər hansı bir təsbitlər var. Amma adam belə çıxır ki, Azərbaycan hakimiyyətinin hüquq məntiqi onu diktə edir ki, evində oturub da bu hakimiyyətin konstitusion quruluşunu dəyişə bilərsən və yaxud da tək başına dövlət çevriş edə bilərsən. Hansı ki, biz bunun bariz nümunəsini artıq həm Fuad Qəhrəmanlının, Məhəmməd İbrahimin timsalında görmüşük. Hələ bundan sonra nələr baş verəcək, yaşayaq görək. Bəs niyə bu adamlar təxribatçı deyildilər, bu adamlar Milli Məclisə daxil olmamışdılar? Yəni bizlər, sizlər də orada bunları görmüşük ki, bu adamlar məsələn, Milli Məclisə daxil olmayıblar. Bəs niyə həbs olunur? Cəhbəçi olduqları üçünmü, yoxsa siyasi fəaliyyətlə məşğul olduqları üçünmü, yoxsa başqa nəsə? Bu cavab aşkardır və deyərdim ki, burada bir sirr deyil ki, Qarabağ yürüşündən səhvləmirəmsə, 2 gün sonra Nazirlər Kabinetinin iclası baş tutdu. Orada dövlət başçısı İlham Əliyev açıq surətdə bildirdi ki, onun yürütdüyü xarici və daxili siyasəti təqdir etməyən, əksinə sərt şəkildə tənqid edən çevrələr son dərs şəklində cəzalandırılacaqlar və hüquq mühafizə orqanları bu direktivi qəbul edər-etməz siyasi repressiyalar başlandı. Sualın ikinci hissəsinə gəldikdə isə nəyə görə adamlar həbs olunur, ümumiyyətlə bu Qarabağ yürüşü, torpaqların tələb edilməsi, ümumiyyətlə Ali Baş Komandanın özünə bir təvəqqət və xahişdə bulunmaq cinayətdirmi ki, silah verin vuruşun. Bir qayda olaraq avtoritar meyillərin dərin köklər saldığı istənilən cəmiyyətdə, dövlətdə istənilən siyasi təşəbbüs, sərbəst siyasi təşəbbüs yasaqdır. Və şübhəsiz ki, 14-dən 15-nə keçən gecə insanların vətənpərvərlik nümayiş etdirib də mən deyərdim ki, indiki hakimiyyətin dövründə misli bərabərə olmayan bir həmrəlik ortaya qoyması və bu Azərbaycan hakimiyyətinin nəzarətindən kənar şəkildə baş verməsi hakimiyyəti qıcıqlandırdı. Nəyə görə insanlar gecənin bir vaxtında çıxıb Bakı küçələrində şəhidini, generalını, polkovnikini, torpağını, vətənini qoruyur və uca səslə milli şüarlar səsləndirirlər və s. belə axır. Və görünür, ümumiyyətlə, Azərbaycan hakimiyyətinin heç marağında deyil ki, xüsusilə bu ictimai şüurun mühüm bir tərəfi var da, siyasi şüur Azərbaycan cəmiyyətində bərqərar olsun. Və yekun etibarilə sanki Azərbaycan hakimiyyəti baş verən məlum bu yürüyüş və ondan sonraki insanların vətənpərvərlik ruhunda bir çabalarını anlaşılmaz surətdə siyasi məqsədlərə doğru sanki sövq etdi. İnsanlar, yenə qeyd edirəm, həmin yürüyüş zamanı, bəlkə siz də oradaydınız, biz də yəni, ortada faktlar var, görüntülər var, heç bir siyasi şüar səsləndirmədən, hakimiyyətə qarşı hər hansı bir ciddi tənqidi bir ruhda fikir söyləmədən dəyənəyə məruz qaldı. Su şırnağına, rezin güllələrə, belə olan halda adamlar nə cavab verdi? İstefa və hakimiyyət əleyhinə bu və ya digər başqa tənqidi şuarlar. Buna qədər, mən söhbət edirəm, demək olar ki, aksiyanın dağıdılmasına bir neçə dəqiqə qalmışdı. Buna qədər insanlar arasında heç bir, yenə deyirəm, mahiyyətdən kənar, yürüşün anatomiyasından kənar bir fikir və yaxud da şuar yox idi. Dini şuarlar ayrı-ayrı təxribatçılar tərəfindən təbii səsləndirilirdi və hakimiyyət üçün, təbii ki, məsələni sırf siyasi məzmuna çəkib də repressiyalara zəmin yaratmaq, repressiyalara bir dırnaq arası da olsa əsas yaratmaq vacib idi. Bəli. Güya hansısa qüvvələr orada hakimiyyətin devrilməsinə çalışıbdır və absurddur bu əslində, çox absurddur, gülüncdür. Yəni, bilirsiniz, mən bir fikrin altını dızaraq söyləyirəm, belə hüquq tamaşaları, belə çevriliş tamaşaları və yaxud da hüquq mühafizə orqanlarının əməkdaşlarına qarşı müqavimət səhnələrini və s. qeyri-peşəkarcasına işləməzdir. Bunun da özü bir gülüş doğurur, acı gülüş doğurur da. Necə ola bilər ki, parlamentin daxilində insanlarla birgə
Azərbaycanın xüsusi xidmət orqanlarının yüksək rütbəli zabiti general səviyyəsində peyd olur. Bu necə olur bu? Hardan bilirdilər ki, həmin şəxslər bir neçə dəqiqədən sonra təxribatlar baş verəcək, parlamentdə hücum olacaq, şüşələr sındırılacaq, divarlar dağıdılacaq və s. və ilaxır və həmin anda da orada peyd oldular. Müşahidə üçün və yaxud digər məsələlər üçün girə bilməzmi? Bəy, müşahidə üçün birincisi aksiyanın keçirildiyi bir konkret məkan var və insanlar da parlamentin qarşısındakı meydanda özlərini gecə saatlarına qədər ifadə etdi. Hüquq mühafizə orqanlarının ilk ümumdə vəzifəsi nədən ibarətdir? İnsanların dinç məqsədlərdən ötürü toplantısını, mitingini mühafizə etmək, istimai əsasını qorumaq. Gecənin bir saatında parlamentin binasının daxilində nə müşahidə oluna bilər? Yəni, günorta saatları olsaydı, yenə də orada parlamentin rəhbərliyindən, deputat korpusundan, kimlərsə iş başında olmuş olsaydı, hə, anlamaq olardı ki, onları mühafizə edirlər və s. Boş binanı ələ keçirib də gecə saatlarında nəyə nail olmaq olardı? Əslində, bizə bəllidir nəyə nail olmaq olardı. Sadəcə olaraq, hakimiyyətin bir, yenə deyirəm, növbəti repressiya dalğasını yaratmaq, daha doğrusu belə əsaslandırmaq üçün ələ düşən bir fürsət idi. İnsanların, mən deyərdim ki, uzun illər nəticəsində hakimiyyətin aşıladığı təslimçilik siyasəti zəminində yenə də insanlar bir gəliyi ortaya qoydular. Həqiqətən də 10 minlərlə insan gözlənilməz surətdə iradə ortaya qoydu. Bu enerji və iradəni hökumət, dövlət və onun rəhbərləri doğru dürüst şəkildə idarə etmək əvəzinə, insanların qarşısına çıxıb bir hesabat vermək əvəzinə, hesabat qalsın bir tərəfə, insanlarla birgəliyi nümayiş etdirmək əvəzinə, sadəcə olaraq adamlara qarşı yenə də qeyri-adekvat şiddət, təqib və s. və laxır. Rüfət bəy, bir qrup siyasi partiyalarına, prezident administrasiyasına görüşlər keçirilir. Lakin bir neçə siyasi partiyanda üzvləri Qarabağ yürüyüşündən görə, yəni iddialar belədir, həbs olunur. Nə baş verir? Niyə yəni fərqlər qoyulur? Bilirsiniz, əgər Azərbaycan hakimiyyəti qanunçuluğa, xüsusilə də qanun qarşısında hər bir kəsin bərabərliyi prinsipinə riayət eləmək istəyirsə və özünü belə qələmə vermək niyyəti güdürsə, buyursun həmin günü, əgər həqiqətən də Qarabağ yürüyüşündə iştirak edən bütün şəxslər cinayət məsuliyyətində cəlb olunsun. Bir halda ki, həmin yürüyüşdə bu və ya digər formada rol almaq cinayət tərkibi yaradırsa, orada mən yenə də deyirəm, minlərlə adi vətəndaş, fəal, tanınmış şəxs var idi. Bu tədbirdə, kütləvi bir yürüşdə ümumiyyətlə iştirak eləməyən Azərbaycan Xalq Cəbhəsi Partiyasının nümayəndələri bütövlükdə nəinki partiya rəhbərliyi səviyyəsində, hətta deyərdim ki, əsas etibar rəyasət heyətinin üzvləri səviyyəsində belə bir belə deyək də, iştirak yox idisə, sual ortaya çıxır. Nəyə görə 40-dan çox partiya üzvü, təəssüb keşi bugün həbs altındadır? Yox, əgər bu cinayətdirsə, yenə deyirəm, Azərbaycan hakimiyyətinin hüquq məntiqindən prosesə yanaşsaq, qiymət versək, o halda yeni bir cəzə çəkmə müəssisəsi inşa etsinlər, adını qoysunlar Qarabağ zonu və millərlə insanı etap eləsinlər ora. Bu, yəni, adi bir sualdır. Yəni, bu, deyim sizə ki, mən böyük bir fəlsəfə asmıram. Yəni, bunu irəli sürmək üçün ciddi bir hüquq düşüncəyə və yaxud savada da malik olmaq ehtiyac deyil. Sadəcə olaraq, yenə deyirəm, bugün Azərbaycan hakimiyyəti, hüquq mühafizə orqanları çox, belə deyək də, acı gülüş doğuran hüquq məntiqini ortaya qoyurlarsa, necə ola bilər ki, Fuad Qəhrəmanlı evində oturub dövlət çevriliş edir, orada iştirak etmədiyi halda. Məmməd İbrahimin və yaxud onun övladı həmin yürüşdə ümumiyyətlə görünmədiyi halda. Digər fəallar. Bilirsiniz, mən sizə bir söz deyim də,
siyasi mübarizəni bu şəkildə aparmırlar. Düzdür, bu proseslərə qiymət vermək məndən ötürü həm çətindir, həm də asan. Son zamanlar çalışıram ki, ictimai siyasi proseslərə qiymət verməkdən daha çox hüquq müdafiə təşkilatı səviyyəsində, həddində proseslərə mənim bir yanaşmam diqqət cəlb eləsin. Amma istər-istəməz elə hadisələr baş verir ki, bir vətəndaş olaraq, mən həmişə özümü elə təqdim etməyə sevmişəm, məsuliyyətimi idrak edən bir vətəndaş olaraq, istər-istəməz bu proseslərə bir siyasi qiymət verirsən də. Yəni, demək ki, hakimiyyət, üsul idarə, bundan sonraki rejimin davam gətirilməsi, sürdürülməsi Qarabağdan da, qəsb altında olan ətraf torpaqlardan da, şəhid generaldan da, şəhid polkovnikdən də, şəhid mayordan da, əskərdən də üstündür. Əks halda bütün dünyanın gözü qarşısında, xüsusilə düşmən erməni istimaiyyətinin gözü qarşısında millərlə insanın generalını, qeyd elədiyim kimi, torpağını, vətənini hayqırıb milli iradə ortaya qoyması belə cavab almalı deyildi. Belə çıxır ki, yenə deyirəm, Azərbaycan hakimiyyəti hər hansı bir siyasi dəyər, nəinki siyasi dəyər, ümumiyyətlə deyərdim ki, digər mənəvi dəyərlər də daşıyıcısı deyil. Üzgünəm və təəssüf edirəm. Çox. Rüfəz Bey, bu baş verən təxribatın, indi adı təxribat qoyulub, kütləvi informasiya vasitələri təxribat gedir. Bu təxribatın arxasında Ramiz Mehdiyev faktorunun olması inandırıcıdır mı? Yəni, nə olursa atılar deyilər Ramiz Mehdiyevin planıdır. Bilirsiniz, mən sizə bir söz söyləyim. Ramiz Mehdiyevə ayrıca mənim münasibətim ifadə olunarsa, bu biraz obyektiv olmaz. Mənim bu hakimiyyətə, bütövlükdə mövcud idarəçiliyə bəlli bir yanaşmam var. Və Ramiz Mehdiyev də bəli, uzun illər bu hakimiyyətin inkişaf etdirilməsində, sürdürülməsində ciddi rola malik olan bir şəxsdir. Amma da bütün yükü, bu ölkənin həyatında baş verən nə kimi negativ meyillər varsa, bütün hadisələri, bütün səbəbləri onun üzərinə atmaq doğru deyil. Problem bu sistemdədir. Problem bu sistemin kökündə və mayasındadır. Ramiz Mehdiyev də bəli, bu sistemin çox yaratmaz, belə deyim də, yüngül formada subyektlərindən biridir. İndi əvvəlki siyasi statusu diqqət cəlb eləmir, amma bununla belə baş verənlər onu göstərir ki, Mehdiyev Azərbaycan hakimiyyətində müəyyən, hətta deyəcəm ki, ciddi dayaqlara malikdir. Əlimdə mənim hər hansı bir ciddi əsas olmadığına görə, yəni bu istiqamətdə konkret bir mühakimə yürüdə bilmərəm ki, o Ramiz Mehdiyev idi, ya konkret başqa bir şəxs bu təxribatların arxasındaydı. Fakt faklığında qalır ki, o təxribatları törədən, səmimi surətdə meydana çıxıb da özünü ifadə eləyənlər deyildi. Bugün heç bir təqsiri, heç bir ictimai təhlükəli əməli olmadığı halda qanunsuz surətdə cəza çəkmə müəssisələrində, təcridxanalarında, saxlanma yerlərində belə deyək də saxlanılan şəxslər də deyil. Onları, o təxribatları törədənlər göz önündədir. Bu hakimiyyət və onun direktivi ilə hərəkət edən rütbə sahibləri olubdur. Yəni, mən bir daha deyirəm, 21-ci əsrdir, informasiya əsrdir, gedərək də kommunikasiya vasitələri çox ciddi surətdə inkişaf edir. Əvvəlki dönəmlər deyil ki, hansısa hakimiyyətin bəd və xalqdan, millətdən, dövlətdən yana olmayan, yalnız hakimiyyətdən, rejimdən və avtoritarizmdən yana olan meyllərini sən gizlədəsən, hansısa təxribatlarla bunu ötbastır eləyəsən, bir süni mənzərə yaradasan və cəmiyyətin də müəyyən bir segmentini buna inandırasan. Yox. 20 dəqiqə ərzində siz jurnalistlərin əlində çox rahat oldu ki, həmin, yenə deyirəm, təxribatlarda əsas lokomotiv qüvvə kimlər idi?